أما بعد السلام عليك يا أبا عبد الله وعلى أرواح التي حلت بفنائك عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليك يا ثار الله. Peygamber ve Ali Peygamber gün cemallarını şad edip salavat zikredin. Allahümme salli ala Muhammed Ali Muhammed. Eğer mübarek yaddaşınızda varsa va'dedir. Bir miktarda tarihten danıştık. Çünkü bu tarih ma'lum bir tarihdir. Her bir şəxsdə buna elm lazımdır. Gərəkdir bilsin. Necə ki bilmir, məsələn 2015-ci ildə doğulubdur bu. Bu adam gərəkdir bilsin ki 61-ci il Muharremul Haram ayında bunun əvail günlərində nə baş veribdir? Hadisə nə hadisədir? Bu hadisənin tarixi nədir? Bu bir. Geçən dəfə söhbət elədik. Bu hadisənin həqiqəti nədir? Zahiri nədir? Şimr, geçən dəfə demişdim də, Şimr kimdir? Həzrət Hüseyin İbrahim. Bu artıq tarix deyil. Çünki tarixdə sənəd vardır. Kim kimi vurubdur? Niçin vurubdur qoyun kənara? Tarix onu araşdıra bilməz. Heç onu çox elmlər ora tədaxül eləyə bilməz. Çünki söhbət adi söhbət deyil. Niyə görə gözəl huzurunuzda bu söhbəti mən həmişə təkrar edirəm? Həzrət Hüseyin kimdir? Canı kimdir? Hüseyin İbn Ali. Yox, onun şəxsiyyətidir. Hüseyin İbn Ali kunyası, ləqəbləri, məşhur ləqəbi və s. və s. Bu ayrı bir şeydir. Bu bunun şəxsiyyətidir ki, belə bir şəxsidir. Peyğəmbərin nəvəsidir. Amma bunun heç onun imamətə heç dəxlisi yoxdur. Yəni istəsən, heç onu imam tanımayan bir şəxsi buna çox qərib, çox əcaib, çox vəhşilik kimi gəlir. Niyə görə Peyğəmbərin ailəsinə bu cür rəftar olunsun axı? Bu artıq tarix deyil. Keçən dəfə arz elədim. Tarix nədir? Qaldıq orada ki, Həzrət Hüseyin aleyhissalatu vesselam neçə dəfə xitbələr eləyibdir və bu işıqlar söndürülmə söhbəti elə belə deyildi. Gördünüz, birinci dəfəsini dünən dedim. Sıra günüzü istəyirəm. Nə miqdarda cəmaət tərk elədilər. Çünki beyət var idi orada. Həzrət Hüseynə beyət eləmişdi. Dedim, beyət nədir? Əvvəla, yenə deyirəm, bu tarix deyil, artıq fiqhdir. Kimin nə haqqında var imamı tərk eləsin? Bu artıq fiqhdir. Dindən çıxır. Hətta misal olaraq getirdim. Biri sual eləyə, bu hərdən birdən belə bir söz eşidirəm, Məhərrəm müəllim də yaman aşıqdır bu sözü təkrar eləməyə və çox uləmadan eşitmişəm. 14 məsum söhbətində onların hətta ələl-üzüm Peyğəmbərlərə əfsəliyyəti. Vay, necə heç Peyğəmbərdən əfsəldir? Gördün, dünən misal getirdim sırayı.
Bu rivayət mutavatir rivayətdir. Keçən dəfə dedim, tevatir ondan ibarətdir ki, yəni və in tevatərət er-rivayə və səlam. Nə deməkdir bu? Bu sözün mənası, yəni əgər rivayət mutavatir rivayətdir, artıq o yəqin getirir insana. Ay mən nə bilim, bunun sənədi belə getdi, onun mətni belə olsun, bunun dirayəsi belə olsun. Bu buradan, bunun hamısını kenara qoyarlar. Artıq mutavatirdir, bu söhbət eləməzdir. Mutavatirdir bu hədis Peyğəmbərdən. Həzrəti İmam Zaman aleyhissalatu vesselamın gəlişi üçün. Ki orada vardı ki, əmir-i o cemaati ki, Həzrəti İsa'nı qəbul elədilər. Dedilər ki, səllilənə. Bəzi rivayətdə var, yəni bizi ilə ibadət. İmam Zaman aleyhissalatu vesselam küçüklüğü buyurdu. Bizim bir ustad var idi. Çok güzel temsil var idi bunun. Temsil yani nedir? Çok üzr istəyirəm. Her bir ilmin en güzel sahibi ve o elme alimi orada biliner ki misal getirende yüngül misaldan çıkar. Mesela hakikat-i mecaziye, tekviniye nedir? Aha, tekvin yani bu. Yok, tabiiyet-i şer'iye nedir? Bu. Müteşerri misal getirir, yüngül misal getirir mesela. Yüngül misal getirir. Bir bunun en yüngül misalı bilirsen nedir? Hz. İsa aleyhissalatu vesselam ve ala nebiyyina esselatu vesselam görürsen orada ne diyor? Diyor, qabağa kim keçir? Mehdi-i Muntazar aleyhi. O qabağa keçir, namaz kılır. Bu adi bir şey değil ha. Olabilir dost aşkı arasında görürsen birbirine değiller. Ağa siz buyurun. Ağa siz, yo siz buyurun. Siz buyurun. Eybi yok. Namaz miktarda batıl olur. Ama ma'sum, gayri ma'suma ibadet eyleyebilmez. Üzr istəyirəm. İktida eyleyebilmez. Eğer biri ma'sumdursa, gayri ma'sum değilse, o gayri ma'sum hiç vaxt ma'sumun qabağında hiç vaxt pişlemez, diyana bilmez. Ma'sum ancaq ma'suma iktida eləyər, özdə o ma'suma ki, o ondan əfsərdir. Hz. İsa'ya Hz. Məhdinin əfsəliyyəti burada bilinir. Hz. İsa qəbul eyləmədi. Bir deyil, iki deyil, neçə rivayətlər var. Məsələn, bax, indi bu mübarək huzurumuza gələndə həmin bu rivayətlərlə məşğul idim mən. Onların bəzilərini fəslidə toplamaq söhbətim vardı mənim, üləmadan. Özü də bir dənə Əhl-i Beyt mədrəsəsinin alimlərinin sözü ilə ancaq və ancaq əhl-i təsənnün rivayətləri ilə oturmuşam, o sənədləri yığmışam mən. İbn-i Hibbandan tutmuş, Şovkanidən tutmuş, Əlbanidən tutmuş, burada, hətta İbn-i Baz belə. Onun lap axır, onun rəyini götürdüm, baxdım, yazdım, qoydum. Əvvəl bura, sonra bura. Aha. Burada da belədir. Hazreti Hüseyin aleyhissalatu vesselam çox diqqətli olmaq lazımdır. İndi sən durasan dərviş və arif sözü ilə Hazreti Hüseyini sən tanıya bilmərsən. Onlar ki, Hazreti Hüseyini bu cür tanımaq istəyiblər, onlar buna bir ömür qoyublar. Deyir, bu qütbü deyir, qütbü. O ayrı bir söhbətdir. Onun kenara qoyur. Fəryasufla oturasan, Fəryasuf da onun adını Arif qoyubdu. İmam. Odur ki, sənə yüngül yolla imam tanımaq lazımdır. Ən yüngül yolu da ondan ibarət oldu ki, bunun tarixini əvvəl bir miqdarda bilmək lazımdır. Niyə görə Həzrəti Hüseyin aleyhissalatu vesselamı cemaatin içində beyətini sındırmağı təklif edir və işıqları söndürtürür və onlara ne edir? Təklif edir. Çıxın gedin də balanda. Ne üçün? Burada neçə şəxsi var, başlayır düşünməyə. İmama qurban olundu. Gör nə gözəl, gör nə gözəl. Birinin arvadı xəstə, birinin uşağı xəstə, birinin mülk-i maliyyət qalıbdır və s. və s. İmam deyir ki, yəni üstü ilə onların işi yoxdur. Bunların davası bisibətin məni ilə. Çıxın gedin də bala. Yox, bu bunun ədəbiyyatıdır. Bunu qoy şair üçün. Çün, şair də bundan istifadə eləməlidir. Dərsi də bundan istifadə eləməlidir. Ay balam, oğru bundan istifadə edir.
necə olar? Mənə deyirlər, oğrudur, bunun əli hər yerə uzanır. Görəsən, mən Həzrət Hüseynin zirehmin qabağında oğruq eləyə bilərəm. Bu özünə sualdır. Onu necə eləyəm? Bu adam hər şeyi qurban veribdir. Bu şəxsi də məhəbbətlə Həzrət Hüseynin aşıqı 2 rəkat namaz durubdur. Orada Həzrət Hüseynə söhbət verir, Həzrət Hüseynə. Mən də bundan istifadə edib, onun cibinə necə mən gələ bilərəm? Bu, bunun sənətidir. Bir qadını getirdilər mənə, dedi ki, mənim. Bu, başdan ayağa yolçuluq eləyirəmişə. O burada deyil, o Qubada olub, bu hadisə. Dedim, səni vadar eləyən buna nədir? Çünki mən əvvəl qadındır, mən ona baxmaram. Belə intihası hiss olunur bunun üstündə, başında. Bunun üstündə, məsələn, o qədər qızıl var ki, Qubanın yarısını almaq olar, məsələn. Əgər hamısını ola, belə hamısını da alasınlar. Dedi, bu mənim sənətimdir. Peşəmdir. Həzrət Hüseynin sənəti nədir? Həzrət Hüseyin orada neymiş? Baxın, bax artıq burada hətta fiqh belə bir uzaq başı mən cavabını versəm bu cür cavab verərəm ki, Hüccətullah budur, zamanəsinin imamı budur. Nəinki zamanəsinin imamı budur, imam-ı zamandır bu. Ona görə də bunun özünün məxsusi seçimləri var və məxsusi qeyri seçimləri var. O eləyə bilmir, seçsin. Gedim Kərbalaya gedmir. Olmaz. Qardaş, gedmə də orada belə. Eləyə bilməz. Qabul eləyə bilmir. Artıq hüccət tamam olmaq üçün Həzrət Hüseyin orada olmalıdır. Bu fiqhidir. Çünki buna vacibdir. Zöhrü qıldın? Zöhrü qıldın yox. Ne üçün? Vacibdir də sənə. Həzrət Hüseynə orada olmaq vacibdir. Vacib də vacibi ixtiyarı deyil. Seçim. İstəyərəm gedərəm, istəyərəm gedmərəm. İstəyərəm məsələn 2 rəkat namaz qılaram, istəyərəm bir dənə istiğfar edərəm. Vacib ixtiyarı nədir? Yəni neçə dənə şeyin ixtiyarındasan. Burada belə bir şey yoxdur. O ora getməyə indi deyərsən, nə oldu bəs? Deyirdiniz, bəs la icbara fiddin. Dində icbar yoxdur ki, cəbr yoxdur ki. Sən ora girmə. O söhbətə girişmə. Sən bəyəm namaz qılmağa məcbursan. Amma vacibdir sənə. Vücub ayrı şeydir. Vacib ayrı şeydir. Vacib vücub bəli. Həzrət Hüseynə orada olmaq vacibdir. Ora ki, gəldi, çıxdı, həmin qətl ona vücubdur. Orada görürsünüz, dayanmaram düzgünə. Mən ki, sizə həmişə incilərəm, həmişə çalışaram onun fikrindən, fəlsəfəsindən, irfanından mümkün varsa, ədəbiyyatından, onun üsulundan, onun hər şeyindən. Burada artıq bəzi yerlərdə hətta çətin bir şeylərdir. Deməli, görürsünüz, Həzrət Hüseyin 2-ci xitbə eləyir. 2-ci xitbə eləyir. Qızım, sənə deyim, gəlinim eşit. Neçə dəfə demişəm, Qur'anda da nələr yox. Da nələr yox. Adəm deyir, heç Adəmi nəzərdə tutmaz. Bu söhbətləri bura ne için getirirəm? Çünki Həzrət Hüseyin Qur'anın yolunda şəhiddir. Həzrət Hüseyin dinin yolunda. Ay balam, ya dini yolunda, ya Qur'an. Qur'an həmin o dindir, din həmin o Qur'andır. Allah deyə bilərsən, Allah həmin o Qur'andır. Neçə dənə söhbət eləmişik Tohiddə, inşallah heç nə qalmayıb, qoy Aşura çıxsın. Bu günün izzəti var inşallah. Bunun xətmində söhbətimiz var bu. Tohid, gecə. Demə bu gecə gündüz tohid, yəni heç tohid bilmirlər. Heç tohid bilmirlərmişlər. Şirk. Elə hər şey şirk. Heç onlar şirk bilmirlərmişlər. Şirk. İndi Həzrət Hüseyin görürsünüz 2-ci xitbə eləyir. Artıq da təqvimlərlə fərq yoxdur. Bugün 7-ci gün, bəzi yerlərdə 6-cı gündür. Bəzi yerlərdə o ki, Məhərrəm heç başlamasın. Onsu da həmişə Məhərrəmdir də. Həmişə də Şəvvəldir.
Her şeyin hakikati onun remzindedir. Onun ünvanında değil ki. Olmasın. Sabah yok bir şey olsun 25 günden sonra. Onun hakikati tamamıyla ayrı şeydir. Gün söhbəti yoktu ki. O bir defa yadımızdan da bizi de sual eylediler. Bəs hamısı birbirini tebrik edir. Mübarek olsun bir gün Peygamber'e peygamberliği verir. Bir tane sen bir de bazı kardeşlerimiz eşitler ki deyirsən, ay balam, bugün hansı aydı mesela Şevval? Hazreti Peygamber'e peygamberliği veriləndə Şevval yok idi axı. O ki onun 27'si olsun. Ki bayramda büyük Peygamber'e peygamberliği verir. Peygamber'e peygamberliği veriləndə Allah'tan başka hiç ne yok idi. Hiç ne. Ne Adem, ne felek, ne kalem, ne arş, ne kurs, hiç ne yok idi. İstəyirsən indi mən sənin üçün məclis danışım ki, bir Allah idi, bir de melaikeler idi Hazreti Hüseyin'in meclisinde. Allah nece? O ki Allah nece dedi ya, ne bade diyesen Allah oradadır, buradadır, her yer. Allah'a mekan yoktu ya. Ama Allah meclis, melaikeler meclis kururlar. Hazreti Hüseyin'i melaikeler de tanıyor, cinler de tanıyor. İblis de tanıyor. İblisin en sevimli günü Muharrem'in Haram'ın 11'idir. Hiç onu da değil. Onun mevzuatı nedir? Matəb. Bax, indi matəbdədir bizim məclisimizdə gəl. Eləyə bilsə iştirak eləsin iblis, onun matəbi budur. Hazreti Hüseyin'in her yerdeki saadeti var. Onun o saadetiyle üzböz, bunun da matəmi vardı. Bu tamamıyla ayrı şeydir. Bunun fiqhə dəxli yoxdur. Fiqh oraya girmir yadımızdan da. Bunu mənim aç görün bu nedir? Hiç burada bir şey yoktu ki. Namazda Bismillahirrahmanirrahim. Hoşum gelmedi. Hayır, dine. Bir de dine. Bismillahirrahmanirrahim. 100 defa dine. Hatta nabade diye süre bilmiyor bunu. O uşaqların biri geldi. Gördüm eğlen hele bir o şekilde bakıldı. Ben burada dəstəmaz atmışım. Ağa bilir mi söhbəti? Dedim, ya bırak geldim. Gördüm beni kim dəstəmaz alır. Dedim, ben onu alırım, bilirim, neyinirəm. Sen bilmirsən ben neyinirəm, özü de bilmirsən neyinirsən. Burada bak, Hazreti Hüseyin'i Peygamber de tanıyır axı. Öyle evvel sahabenin içinde Hazreti Hüseyin için ağlayan da bu rivayetler haddi tevatür istifazı da geçirler ki bunlar hamısı gördüler Hazreti Hüseyin'e Peygamber nece ağlayır, nece toprağı görsədir bunlara, hansı toprakta, haçan, nece şehit olacak. Bu ayrı bir şeydir. Burada da hemçinin görürsən namaz. Abbas belə necə? Bismillahirrahmanirrahim. Ne bir dənə qəsdim var, ne bir şey var, ne təhsin, ne bir şey. İndi demeyeceğim, heç birində demirəm. Böyle dalbadal Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Orada bir dənə Bismillah var. Namaz batıl olmadı, batıldır. Ya da bir nokta ki namazda hiç oraya gitme. 3 lira secde edebilirse batıldır. Bir dənə secde neyəcək? Olmaz, batıl. Gördün? Adicə bir dənə nöqtə namazı batıl eylədi. Amma bunun həqiqətində ayrı cürdür. Bir həqiqətində nədir? Bir həqiqətində odur ki, nə miqdarda Allahla namazda olarsan, o miqdarda da qabul olar. Heç fiqh neyin ki bunu araşdırmır. Heç buna daxil olmur və heç daxil ola bilməz heç vaxt. Her şeyi fiqh həll edir, amma buna daxil ola bilmir. Necə anı? Nə miqdarda? Tamam. Hazreti Hüseyin'in həmin o məcalisində bu yerlər vardı. Bax artıq kim qalıb? Cəmi cümlətani gecədən 40 nəfər qalıbdı. Həmin o birinci şamlar yanıb sönəndən sonra əksər cəmaət ki çıxdı getdi. Köylü cəmaətdən 40 nəfər adam qalmışdı. Aşuranın gecəsində. Heç. Qalanın əksəri həmin o gecələrdə və gecədə həmin o düşərgələrdən, düşmən düşərgəsindən tövbə eləyib Hazreti Hüseynin yanına gələn adamlar idi. Görürsən, ayrıcana Hürri
necə söhbət eləyirlər, ayrıca bunun üçün söhbətlər vardı və s. O tövbəkarlardan bəzi. Qalan da uşaqlar yutulmuş orada bir şey yok ki da. Çün ne için? Kərbəlada, Yom-i Aşır'da, Aşura günündə müsibət qutarmadı ki, Aşuranın müsibətindən böyük müsibət 11-ci gecədən başlayacaq. Bunlar Kufəyə gedib çıxanacaq. Sikritdə daşlanacaq, daş atılacaq bunlara. O, bəzi sinemalarda baxmışsınızsa, qaldırırlar, qadınlar otururlar ayrı, kişilər otururlar ayrı, bunların qabaqlarında meyvə daşınır. Ne olub? Düşmənləri getirirlər ki, əsir tuturlar. O vaxt bir ədəb var idi, bir müharibədən qutarandan sonra əsirləri getirəndə həmin o məmləkətin, cəmaətin, taifənin, qəbilənin nə olursa olsun, onların məlikiyyəti və onların riayəti hamısı yığışardılar, məxsusən qadınlar üçün. Məclislər qururlardı. Bu əsirləri niyə eləyərdi? Əsirləri getirərdilər. Bunlar da baxardılar, yelpiş nəzərdən. Bu oyunu getirəcəklər Peyğəmbərin ailəsinə. Tigritdə bunların başına oyun getirəcəklər. Neçə mənzil gedəndən sonra ta Kufəyəcən. Bax, fikrinə bax bunun. Neçə dənə imam var idi Kərbəlada? 3. Biri İmam Hüseyin aleyhissalatu vesselam, axırıncı nəfəsidir, 57 yaşı var. Biri İmam Zeynul Abidin aleyhissalatu vesselam, İmam Seccad, təxmini 22 yaşı var idi. Biri də İmam Baqir aleyhissalatu vesselam 4 yaşı var. İndi bir dənə mənə sual ver. Buna fiqh cavab verə bilər, ömründə verə bilməz. Həzrəti İmam Seccad qalan qardaşları kimi orada şəhid ola bilərdi, yoxsa yox? Heç mümkündür. Mümkün deyil. Çünki niyə görə? O Həzrəti Resul-i Əkrəmdən olan rivayət ki var idi ya, sərih, sahih. 12 dənə məndən sonra xilafətdə xəlifə olmalıdır. Onun biri də İmam Səccaddır. Ola bilməz gəlməsin xilafətə, imamətə. İndi sən imamət deyilən, xilafət deyilən, mən sənin üçün sonra söhbət edəndə başa salaram bunların fərqinə. Çünki bunlar elə belə oturmayıblar. Baxın diqqətlə. Həzrəti Hüseynin dostlarının və ona yaran olanların əqidəsi ondan ibarətdir ki, Həzrəti Hüseyn xəlifələrin biridir. Bunlara görə Yezid xəlifələrin biridir. Fikir verirsən, indi burada 2 dənə rəy var. Ya Yezid küfr əhlidir, imamın hüccətini tamam eləmək üçün burada bunu sübut eləmək, ya da adamın dili gəlməz, yəni istəyirəm, əksini. Və sonra burada ayrı bir şey yoxdur. Bu da bunun fikri. Burada ayrı bir şey yox. Ona görə də Nəsarənin biri dedi, baxın mənə, burada 2 dənə söhbət var. Din, la din, yaxşı olmayan. Allah, iblis. Ayrı bir şey yok ki. Yok. Burada 3. bir şey yok ki. Yok. Ya Hüseyin'dir, ya Yezid'dir. Bir insanın hiç əqlinə gələ bilməz ya Yezid. Heç əqlinə belə gələ bilməz. Hətta heç insan fiqh də bilməz. Ablam, fəlsəfə qalsın, irfan qalsın, üsul qalsın, təfsiri Qur'an qalsın, bütün ülüm qalsın. Heç insanın, adi bir insanın əqlinə heç Yezid gələ bilməz ki, Yezid məcbur olub, yazıq Yezid. Da məcbur olubdur, gör nə günə düşüb, gör bu biçarə nə gündədir ki, məcburdur Peyğəmbərin balasının qanını tökməlidir. Çün dinindən çıxıb Peyğəmbərin balası. Peyğəmbərin balası dindən çıxa bilər. Amma imam çıxa bilməz. Peyğəmbərin əmsi qafir deyil, değil mi? Əbu Cəhil kim idi? Söhbət ondan gedmir. Burada tamamilə ayrı bir şeydir. Burada məqam imamət məqamıdır. Burada risalətdən söhbət gedir. Söhbət 124 minin Peyğəmbərinin nəyindən? Dinindən gedir ki, hamısının yeganə bir dini olub. Keçən dəfə dedim axı, ola bilməz din 2 dənə, 3 dənə, 4 dənə. Şəriət nə qədər istəyirsən qoy olsun. Düzdür ya, o da 5 dənə də o heç. Amma
din bir dənədir. Adəmin də dini, Həzrəti Hüseynin də dini, Həzrəti Davudun da dini, Rasulullahın da dini, Həzrəti İbrahimin də dini birdir. Ola bir, indi burada dayanıb din, bir də ərəb dilində deyərlər la din. Yəni hər şeyin nəqizi var da. Ağ, qeyri ağ. Bir də var ziddi var. Ağ, qara. Bir də var əksi var. Bir var xilafı var. Mesela bu hamısı fəlsəfədir, məntiqdir. Yəni söhbət ondan ibarətdir. Burada ya Hüseyndir, ya Yaziddir. Heç nə qalmayıbdır. Həmin ikinci xütbədən sonra bir dənə də adam getmədi. İşıq yenə də söndü. Yenə də söndürüldü. Xütbə deyildi. Həzrət Hüseyin artıq bilirdi, bir şəxsi də buranı tərk eləməyəcək. Qalanlar hamısı burada olmalıdırlar. Çünki nə üçün? Artıq burada heç biət söhbəti yoxdur. Burada imamət söhbəti var. Başa düşürsən? Artıq burada imamət söhbəti var. Artıq burada onlar bilirsən neyi düşünürlər? Heç fiqhi düşünmürlər. Əvaidi düşünürlər. Əvvəl üsul idindi, yoxsa furu? Üsul idindi. Artıq burada üsul idin söhbəti gedir. Burada bir şəxs bilə-bilə ki, onun imamı zamanı bu. O oranı tərk edən bilər yoxsa yox. Əgər imam onu ixtiyar sahibi eyləməsə. Birincilər getdilər, ikincilər də bir biəti deyir, sındır da deyir, yox, mən necə gedə bilərəm? Bu imamdır. Hindi bunu bilərəkdən Həzrəti Hüseyin edir, yoxsa yox, bura heç daxil olmayın, heç mən xətib görməmişəm, bura daxil olsun. Girməz heç mən. Çünki onlar gözəl bilirlər və gözəl eşidiblər və bu misalları çox eşidiblər. Qızım, sənə deyirəm, gəldim eşid. Burada söz deyiləndə də söz çıxın gedin, artıq bunlar gedə bilər, yoxsa yox. Biri deyir, yox gedə bilmir, imam özü biətini sındırır, deyir, çıxın gedin də. Nə badə cavab verəsən ona? Nə olacaq, bunlar hamısı qalacaqlar? Bunlar hamısı 3-4 saat içində əsr vaxtınacan aşirdə, yol-i aşirdə şəhid olmalıdırlar. Allah Təbarəkə Teala iradəsi ilə hər şeyi Yezidin kufruna və Hüseynin eşqinə bırakırdı. Yezid bir kafir olaraq burada bir müsibət çıxartmalıdır. Nə bunların qanından doymadılar, nə bunların bədənində. Görürsünüz, bütün sənədlər hamısı imzalı sənədlərdir ki, onların başını kesib nəinki toprağa verilmədi. Hamısını yer altına tulladılar, tapdaladılar. Bütün hamısının paltarını çıxartdılar. Ay balam, qanın içindədir bu paltar. Onu da çıxartdılar, hamısını üryan tulladılar yerə. Əmr elədilər atları üstünündən. Fikir verin ha, bunu ağlaya da Rozaxan danışacaq. Amma sən, mən indi ürək lazımdır, buna eşidəsən. Necə insan bu miqdar deyir, bax, qan deyir, gözü bağlayanda bax, bu cür olur, bax. Deyir, niyə görə yalan danışma? Çünki yalan yalanı, yalan da obrisi yalanı. Silsilə ilə axırıncı yalanı artıq səni kufra getirən yalan axırını çıxardacaq. Burada da həmçinin, gör bunların zülmünə bax, ay bana bədənlərə zülm olmuş. O qardaş buradadır, yoxsa yox, məndən sual elədi, dedi ki, bəs bəzi məqamlar var Kərbalada, Həzrəti Abbasın qolu o tərəfdə bunu, nə qol? Həzrəti Abbasın qəbri buluydu. Nə qalmışdı? Zülm burada hər tərəfdə, bax, bir tərəfdən sən bir necə onlar imama qarşı Peyğəmbərin qovumundan başqa Peyğəmbərin bu naibidir, hüccətullahdır. İmamət gülayi bir şeydir, Allahın təkvinində, şəriyyətdə təkvindir, Peyğəmbərin seçimi deyil. Bunu necə eləmiyorlar? Biri bu tərəfdən deyir, Peyğəmbərin balasıydı. Yadınızdadır o hədis, Peyğəmbər necə onun boynundan, bunun da dodağından. Görürsən, hərəsi bir yolla daxil olur. Həzrəti Hüseynə mütləq bir yol axtarır, tapır.
Yahudidir, ne peygamberi tanıyor. Hazreti Musa'dan sonra hiç kişi tanımır. Hazreti Hüseyin ise başlayır ağlamağa. Ay bak, hiç ne görsen gör neynədir. Di посмотри, bir mən biri ilə danışım. Di посмотри, imamın sən əxlaqına, gözəlliyinə bax. Qan su yerinə gedir. İmam altdan düşür, uşağın nazı ilə oturub ona layla oxuyur. Ne dedim sizə keçəndə? Belə bir şəxs yox diyor, Hüseyni tanımaq üçün bunda qabiliyyət imkanı olmaz. Hamısı anlaya bilər. Amma görürsən, tarixdən danışanda Mahatma Gandhi bir kiçik bir insan böyle fəlsəfəni belə bilirdi. Avicii onun yanında bir uşağa bölmüşdü. Bunlar hamısı Hüseyin deyəndə bilirdilər Hüseyin kimdir. Görürsən, hərəsi bir yerdən axtarır Hüseyni. Bu da həmçinin bunlar da görürsən, biri igiddir, biri mümindir, biri fasikdir, biri kafir daha yox idi 11-ci gecədə orada o heç. Hərəsi bir əxlaqa, hərəsi bir mədəniyyətə, hərəsi bir ailədən çıxıbdı. Mənim heç vaxt yadımdan çıxmaz. O bir ayənin üstündə mən neçə aylarla işlədim. Axırda gəldim o nəticəyə çıxdım. Ey vay, Allah təbarək və təala bir hissəni kişi, bir hissəni qadın ona görə yaradıb ki, kişi qadınsız kamil ola bilmir. Kişi, əksinə də qadın kişisiz kamil ola bilməz heç bu. Kişinin kemalı qadınla, qadının kemalı kişiyle gelmiş. İstikmal. Bu əsli. O rivayətlər, qadın belə oldu, məndən belə bir qadın namuslar, bundan hamısı qoy kənara hamısı. Mən sənə Qur'an vermişim. İndi bax, burada da Hazreti Hüseyin söhbəti var. Burada ya ikmal söhbəti var, Hazreti Hüseynin müsibəti ilə, ya tərəddüd söhbəti var. Görəsən deyir, ona bax, Hüseynin tərəfini saxlayın. Rey gider elden. Birden ise rey, yadınızdadır ha? Rey söhbəti benim. Yok rey ne dolan yok. Buna reyi söz vermiştiler efendim. Sa'din oğluna bəli ve söhbət ondan gelir. Hərəsi bir dərdlədir. Bir tərəfdən deyir, mən Hüseyinlə bir yerdə böyümüşəm. Artıq bu dindən danışmır. Öz uşaqlığından danışır, Hüseyinlə bir yerdə böyümüşəm. Biri deyir, Hüseyin. Bax, hərəsi bir yerdə Hüseyini axtarır orada. Mütləq. Amma cəmi bir neçə saat keçir, ondan sonra ta bunlar getməlidirlər. Keçən dəfə axırıncı söhbət nə idi? Adi bir qadın söhbətidir. Nə məsumdur? Hazreti Əmir aleyhissalatu vesselamın zövcəlarından biridir, Ümmülbənin, adı da Fatimədir. Gördünüz, söhbət nədən getdi? Gəldilər Mədinədə Bəşir, həmin o elaniyəni verəndə Kərbalada nə baş verildi? Bir dənə oğlunun adını qoyma deyəcəksin. Dedi, mənə deyilən Hüseyin nə oldu və sana tabi etdi. Görürsünüz, doğma balalarıdır, 4 dənə oğul itirib orada. Amma bunun fikri, əqli ancaq düşün artıq bilirsən nədir? Bir xanım Zəhra aleyhissalatu vesselam dünyaya gələndə danışdı. Deyir, görəsən o şəhadəti necə verdi? Düşürdü. İmam buna şəhadət verməlidir. Dedi, necə verdi? Necə vermişsən bu döydüğü? Bak burada da həmçinin Hazreti Hüseynin ona görə də bunun müsibətinin həqiqəti onun həqiqətinin müsibətindədir. Söhbət. Onun müsibətinin həqiqəti ki vardı ya. Görəsən bunun müsibətinin həqiqəti nədir? Bir onun müsibətinin həqiqəti onun həqiqətinin müsibətidir. Çünki nə üçün? Bunun seçimi budur. Hər insan ona da insan vardı, nəinki onun övladı ölsə. Hətta onun övladı xəstə olsa küfr edir. İnsan var, malı getsə əlindən küfr edir. İnsan var, hörməti getsə küfr edir. İnsan var, mülki getsə küfr edir. İnsan var, dini imanı getsə küfr edir. Necəni dini imanı getsə küfr edir? Bunu qoyun kənara söhbət edir. Bu eşqbazlıq söhbətidir. Burada da Hazreti Hüseyin başdan ayağa hər şey eşqbazlıqdır. Başdan ayağa hər şey. Ay balam kan tökülür, uşaqlar burada, obuslar burada, böyle deyir boyun qılım namazını. Sen bunu hardan biləsən sən?
Namaz diri qalsın. Sən bunu hardan biləsən? Sən bunu elə belə eşitmişsən də. Abu Zər Gıfari sual elədilər, ya Rasulallah, sənin üçün namaz nədir? Hamısı da baxır verən ki, bu heç başını səcdəyə qoymayıb, bu da qulaq asır məsələn. Abu Zər Gıfariyə dedi, Rasulullah, ey Abu Zər, sən səhrada, ərəb səhranı yaxşı tanıyar axı, səhrada ətşan görmüsən, yəni susuz insan var. Deyir, nə axtarar? Deyir, nə axtarar? Su. Deyir, necə olar? Deyir, suyu görən kimi qaçar suya, orada bu sözlər yoxdur ya, məna var. Deyir, qaçıb o suyu içib, neyniyər, doyar da yoxsa yox, düzdür, yoxsa yox. Sirab olur. Sirab olardı. Deyir, mən dedi namazı həmin o ətşan ki, səhrada su axtarır, o misildə də namaz mənim üçün, amma o suyu içib doyub kənarda oturar, mən isə namazdan doymaram. İndi bacarırsan bunu tətbiq eyle. Adam görmüşəm namazdan qıraq durmur, atası ölübdür, hələ şabı qılmayıbdır. Ne oldu? Əşib. Zəng elədim, palatıya gəldi, mən suyun ki, bu söhbəti aparıram, xərab eləyərəm mən. İstəmirəm. Hər şey eləyibdir, namaz yaddan çıxır. Bu hardan başa düşsün ki, qoyun qılın namazını, bu nə deməkdir? Bu hardan başa düşsün? İnşallah edəsin. Hardan başa düşsün? Uşağın sən otur burada, o uşaqlarla futbol oynama yine. Birdən yıxılarsan sənin başın partiyər, düz 15 ildən sonra səni tapmışam, 15 il, daha həkimlər yoxdur, getmişim dünyanın əlbəttəsinə, sonra o həkim demir, Allah verir, o həkim, sonra o həkimdən sonra sən doğulmuşsan, Allah elə, o Əli Əsqər nə bilir? Kim sözü verir? O Əli Əsqər. Mən 15 ildən, bu deyir, 20 ildən, 20 il mənim evladım olmuş, 20 ildən sonra bu oğul, yeganə bir oğlum var, bu Əli Əsqər nə? Əli Əkbər nə bilir, bu Zeynəb nə bilir? Allah hidayət. Gör bax, bu bəzi rozixanların belə boynu yerə soxmayayım. Bunlar gör, bir dəfə, biz dəfə də öyrədirik. Mən həmişə bu rozixanları öyrənmişim. Amma bizim rozixanlar gözəl rozixanlardır deyə mən onlara bunu demirəm. Halal olsun onlara. Bir baxsan ki, deyirsən ha, Zeynəb, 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 Zeynəb. Bir dəfə də bunu deyilən. 11. geceydi İmam Səccad aleyhissalatu vesselam müsibət kan su yerini daha neler çekti Zeynep. Geldim gördüm Zeynep gece namazı gelir. Neçə gündür yuxu görmüyor. Gece namazı. Qəza vermir. Hər gün. Gece namazı. Bu bunların eşqidir. Bunlar eşqini ibadette tapırlar. Hazreti Hüseyin aleyhissalatu vesselam için şehadet ibadettir. Şehadet ibadetdir. Başa düşürsən, artıq heç nədən ləzzət aparmır. Bunun iki tərəfi var. Ya bu narkomandır, artıq mənim yanıma birlikdə getirdilər, ben bunu heç cür müalicə edə bilmirlər, İsrailə aparırlar, hər yerə aparırlar, bunu müalicə edib, bunun dozası ən ağır dozadır, artıq adi bir narkotikdən bu nə edə bilmir, bu bunu uydurmuş. Ya bu tərəfdir, ya da Allah'a eşki bulunur. Ama mecnun olmasın, mecnun olma. Yok. İntihası eşkinin miktarı bu miqdarlardır. Həddiyle, her şeyle. Artık Hazreti Hüseyin dinde ne varsa, hansı ibadet formaları varsa, onların hamısını dadıp bir tane şehadet kalıp doğrudan lezzetlisi ve sana. Gördün? Bilərsən Məhərrəm bəli millət. Artık bunu heç nə bunu, ne deyirsən, artık buna heç nə, artık bu ancaq şəhadətdir. Çünkü ne üçün? Deyir, bax, bunu dedim, bunu ilə tutarsan, İnşallah Aşura günü mən xahiş edirəm, çünkü həm də yaxşı roza deyir, o İbrahim'e mən verəcəyəm mənləri, çünkü o şey də eləsin. Yani roza da olsun, her şeyi məclisi. İndi fikir verin. Fikir verin. Her bir insan öz miqdarında götürür. Neyi götürür? Tutumuna göre.
nə miqdarda onun beynində varsa, hasil olundu, həll eləyə bilibsə, nə miqdarda qəbul eləyə bilərsə, onu da götürür. Həzrəti Hüseyin aleyhissalatu vesselamdan nəyi götürüldü? Həzrəti Hüseyin aleyhissalatu vesselam dinin yolunda şəhid olur. Götürüldü. Həzrəti Hüseyin aleyhissalatu vesselam dinin yolunda ballar aldı, qurban verildi. Həzrəti Hüseyin aleyhissalatu vesselam heç nəyə baxmır artıq. Heç nəyə baxmır artıq. Hətta ailə belə gözünün qabağında deyil. Çünki nə üçün? Burada Allahla eşqibazlıq söhbəti var. Burada ucuz miqdar ola bilməz. Hər şeyin ən əla formasında hər şey təhvil verilməlidir. Necə sən Seyyid-i Şühadasan, bütün şəhidlərin Seyyidi ağasan, o miqdarda da sən bunu götürməlisən. Çiğnin nə miqdarda götürər? Buna Allah sual vermir ki, Allah o qüvvəti, o qüdrəti Hüseyin'e özü veribdir və bilir onun nə miqdarda qüvvəsi var. Zər dünyasında. O bilir nə miqdarda. Görəsən, Həzrəti Hüseyin balasını itirəndən sonra məcnun olar olmaz. Görəsən, Hüseynin qabağında xanımlar, ağlar qalaraq, Əbəlfəz kimi şücaət əhli, qalıb tərk olub, başını salıb aşağı, uşağa su verməyəndə Həzrəti Hüseyin neyi yaşayacaq? Bütün hər tərəfdən cəmaət Həzrəti Hüseynin yanına gələndə Hüseyin onlara nə cavab verəcək? Bunların ən gözəl formalarını Allah təbarək-i teala onun üçün əllə edirdi. Hamısını. Birinin də qabağında pərt olmur. Birinin də qabağında məsələn, ən ali məqamda olmalıydı, onun bir balaca zəifini eləyir. Yox. Hamısı ancaq gözəl. Axırıncı döyüşdə də ən gözəl libasında gedir. Ən axırıncı qurbanı əlində olan uşaqdır, onu da gülümsəyə, təbəssümlə Allaha eşqibazlıq eləyə verir. Ola bilməz, özü qurban gelməsin. Ne üçün? Dedim axı, artıq şəhadətdən aşağı deyərsən, bəs o qədər yox. Bir dənə məsumumuz yoxdur ki, şəhid olmasın. Yoxdur. Gördün? Deyə birdən bu sual çıxardı səndə. Deyirsiniz, şəhadət ən axırıncı ləzzət idi, onu da dadmalı idi. Bunu da deyə bilməzsin. Həzrəti Hüseyin üçün hər şey həll olunurdu. Yezid ən ağır cinayətlə, bu da ən əla saadətlə bu dünyanı tərk edəməlidirlər. Bunun adı gələndə insanın məhəbbəti, eşqi gözündən yaş getirər, Yezidin adı gələndə isə dildən lənət getirər. Allah lənət etsin. İlə axirili yevminə. Amin. Biri deyəndə dünyada düşər, biri deyəndə iblis yana düşər. Biri deyəndə eşq, biri deyəndə xəyanət. Yəni Həzrəti Hüseyin o bir dəfə məndən sual elədilər. Dedilər, Tohid kitabında axtarırıq, istəyirik tapaq. Hansı sifətlər Allah'da ola bilər, hansı sifətlər Allah'da ola bilməz? Dedim, neçə sıfatı isbatiyə söyledi? Deyir, yox, oradan çətindir götürmək. Dedim, bax, hər o şey ki, nüqsanlı bir şeydir, bilginən Allah'da imkan yoxdur. Allah sual elədi, Allah kimdən soruşur? Aha, deməli, oradakı deyir, yəsəlullah, Allah soruşdu. Allah ona görə soruşmadı ki, bilmədi. Allah ona görə soruşdu ki, sən o ruslarına bildirəsən ki, sən bilirsən. Başa düşürsən, hər o yerdəki belə bir şeylər var, bilginən. Allaha nöqsan yapışmaz, Həzrəti Hüseynin şəhadəti də belədir. Həzrəti Hüseyin ən gözəl məqamında özünü şəhid verir. Allahın əmrinə itaat edərək, Allahın əmrinə tabi olaraq, ona görə də aşiq də, ona görə də fəryasuf da, arif də, fəqih də, üsuli də, əxbari də, müsəlman da, yahud da, ənsar da, qutpərəst də, hamısı Hüseyni sevirlər. Ne üçün? Çünki belə bir şey yoxdur ki, birində olsun, obrusunda olmasın. Onların ümumi bir insani cihətləri hamısında müştərəkdirlər. Hamısı da insandırlar. Baxmayaraq ki, birinin dini deyirsə, onların hamısının məlhəmi Hüseyindir.
Əlbəttə ki, Allahdır ya, amma təmsilçisi kimdir burada? Hüseyin. Ona görə də qorxanda çöp düşər insanın gözünə. Heç vaxt qorxma. Dinən hərmələ, oxu Əli Əsqərə atmırdı, dinə atırdı. Məsələn, heç. İş əgər cavabını verə bilməsən, səni də çıxsa, get onu məhərrəmlərini sübut eyləsin ki, orada dinin qanı tökülür. İndi soruşma sual eləyəndə ki, ay balam dinin qanı olmaz, özümüz Allahın cismi yox, onda dinini necə və s. Bu artıq qoyduq, orusu yox. Salavat zikri. Allahumma salli ala Muhammed, Ali Muhammed. Ağanın dilin elində bərəkət verməsinə, ölmüş qəlblərinizi dirilməyə çalışdı. Allah ömrün bərəkət eləsin. Peyğəmbər və Ali Peyğəmbərin göz zamanına salavat edirlər. Allahumma salli ala Muhammed, Ali Muhammed. Esselamu aleyke ya Aba Abdillah. Esselamu aleyke ya ibn Resulillah. Esselamu aleyke ya ibn Amiril Müminin ve ibn Seyyidil Vesiyyin. Esselamu aleyke ya ibn Fatıma Seyyideti Nisa'il Alemin. عليها الله الصلاة والسلام. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليكم يا جميع الشهداء ورحمة الله وبركاته. فيا ليتنا كنا معا فنفوز فوزا عظيما. السلام عليك يا غريب الغرباء. السلام عليك يا معين الضعفاء والفقراء. السلام عليك يا أسيد الأحوال. السلام عليك يا أبا الحسن يا علي بن المفاضل روحنا فداك ورحمة الله وبركاته. السلام عليك يا صاحب الأسر والزمان. Allahumma salli ala Muhammed ve Ali Muhammed. السلام عليك يا خليفة الرحمن. السلام عليك يا شريك القرآن يا مسهر الإيمان يا قاطع القرآن. السلام عليك يا إمام الإنس والجن. أجل الله فرجه الشريف Vahiy amin. وسهل الله مغفرته Vahiy amin. جميعا ورحمة الله Oturmarsınlar. İlahi Peygamber ve Ali Peygamber hatırına naqis ve zayıf olan ibadetlerimizi kabul eyle. Vahiy amin. Peygamber ve Ali Peygamber hatırına bizi Peygamber ve Ali Peygamberden uzak salmayın. Vahiy amin. Dinimizin Ehl-i Beyt aleyhissalatu vesselamları ve ana vatan Azerbaycan'ın düşmanları zelil ve nabud eyleyin. Vahiy amin. Cemiyen evlatımızı ilah-ı pervergarın meksusen şuhada-i Kerbala, şuhada-i İslam, Azerbaycan şehirleri, onların hamısını harik rahmet eyleyin. Vahiy amin. İlahi pervergara, onların mensup ziyaretini bu dünyada şümaati de ahirette bizlere nasip eyle. Vahiy amin. Hastalarımıza, meksusen gazilerimize şifaya acil inayet eyle. Ve bis selavat. Allah.